Salam olur. Salam. Necəsən? Yaxşıyam. Özü bir təqdim elə. Salam. Salam. Adım Məyyətli oğlu Orhan oğlu. Mənim 4 yaşım var. Mən Zunqayıtda yaşayıram. Bizim paytaxtımız hansı şəhərdir oğul? Bakı şəhəri. Dənizimiz? Xəzər dənizi. Prezidentimiz kimdir? İlham Əliyev. Bəs onun xanımı? Mehriban hanım. Ulu önərimiz kimdir? Heydər Əliyev. Aferin sənə. Uğur, bizim dövlət rəmzlərimizi deyə bilərsən? Hə. Edirəm. Bayrağımız, cebimiz, himnimiz. Aferin sənə. Oğlum, himnimizin musiqisini kim yazıb? Üzəli Hacıbəyov. Hacıbəyov. Bizdir Hacıbəyov. Bəs sözlərini kim yazıb? Əhməd Cavad. Aferin sənə. Uğur, bəs bizim bayrağımızın rənglərini saya bilərsən mənə? Hansı rənglərdir? Göy, qırmızı, yaşıl. Göy rəng nəyi bildirir? Tütdüyümüzü. Yaşıl rəng? İslam dilini. Bəs qırmızı? Nasilliyi. Aferin sənə. Bayrağımızın üzərində nə var? Aynan ulduz. Neçə gülşəlidir ulduz? 8 gülşəlidir. Aferin sənə, 8 gülşəlidir. Uğur, həftənin günlərini say görüm. Pazartesi, çərşənbə, cümaxtan, deməli, səhvə, bazar. Aferin sənə. İndi ayları say görüm. Yanvar, fevral, mart, mahvel, may, iyul, ağust, septyabr, oktyabr, noyabr, necə dekabr. Aferin sənə. Uğur, bəs fəsillər? Neçə fəsil var? Yaz, yay, payız, qız. Aferin sənə. Uğur, ərifbada neçə hərf var? 21. 30. 32. Aferin. Birinci hərf. A. Sonuncu hərf. Z. Aferin sənə. İndi kitabı aç. Hərfləri oxu görün mənə. A, B, C, Ç, D, E, F, G, V, H. Nadı nədir? X. F. I. I, Z, K. Sonu. G. G. L. L. M. Əskərlərimiz nəyiniyir? Bayrağımız qoruyur. Bayrağımızı qoruyur. Vətənimizi, torpağımızı qoruyur, düzdürmü? Sonra ermənilər gəldi. Ermənilər də bayrağı aparmaq istəyir. Sonra düşmənlər, biz əskərlərimiz qoymur da bayrağını dövdürməyə. Bəli, qoymur. Çünki o bizim bayrağımızdır, olmaz. Hı. Kimdir düşmənimiz? Ermənilərdir. Hə, ermənilər. Onlar çox pisdirlər. Hə, Mən əsr gedək əmələri öldürəcəm. Mən güclüyəm çünki, güclüyəm, sonik. Çox güclü oğlansan da. Hə, mən sonikəm də. Uğur, sən çox kimi sevirsən? Allahı. Can, Allahı sevən canlıda qurban. Atam, Allahın evi haradır? Məscid. Nəyinirlər məsciddə? Namaz qırırlar, Quran kitab oynayırlar, belə dua eləyirlər, dua. Uş, can, yerim səni, dua eləyirlər. Uğur, Allahın müqəddəs kitabı hansı kitabdır? Qurani kitabı. Qurani kərim. Qurani kəlim. Aferin sənə. Uğur, yemək yiyəndə birinci nə demək lazımdır? Həllətullah, Bismillahirrahmanirrahim. Yeməyi bitirdikdən sonra? Həllətullah. Aferin sənə. Elhamdülillah. Ağıllı balam mənim. Uğur, şəhidlərimizdən kimlərin adını bilirsən? Yadımda qalıb. Hə. Dövlət Sadə. Dövlət Sadə. Cəbrayıl. İzzət Həmidov. İzzət Həmidov. Sonra kim idi? Xudaya Yusif. Yusif Zadə. Yusif Zadə. Polad. Adımov. Həşimov. Muxtar. Qasımov. Aferin sənə. Uğur, şəhid kimə deyilir şəhid? Nə deməkdir şəhid? Vətən qurbanına, vətən uğrunda. Vətən uğrunda. Sonra? Torpaq uğrunda. Torpaq uğrunda. Vətən qurban uğrunda. Bayrağımız uğrunda canından keçənlərə şəhid deyilir. Düzdürmü? Aferin sənə. Mən şəhiddə bahçada deyərə şəhidlər aldı. Aferin. İndi sən mənə həndəsi figurları göstər görüm burada. Göstər görüm hansıdır. Kvadrat, skura, dairə, düz quca, beş quca, altı quca. Atam, üç bucaqlığın neçə bucağı var? Bir, iki, üç. Aferin. Dairənin? Yoxdur. Dairənin yoxdur. İndi çəkdiyin şəkilləri mənə göstər görüm. Çəkdiyin şəkillərə baxaq. Nələr çəkmisən? Bu nədir? Spider-Man. Nə gözəl çəkmisən. Başqa? Hərflər. Yazmışsan hərfləri? Hə. Nə hərfləri yazmışsan? Hə. Burada da balıqdır. Burada da ana ilə bir yerdə balıqları çəkmişik. Bu mənim. Armud çəkmişik, balıq çəkmişik. Mən bunu əmək, bunu. Hə, bunu sən çəkmişsən, bunu mən. Burada da...
Bunu mən çəkmişdim, bunu da sən. Düzdür mü? Düzdür. Bu armada da sən çəkmişsən, bunu da mən çəkmişdim. Bir də burada evimiz var bizim. Bak, ben buranı yazmışam. Hə, ama yazmaq olmaz da. Burada bayraqlarımız var. Bayrağımız, hə. Oğlum. Hə. Bizim milli qəhrəmanımız kimdir? Mübariz İbrahimov. Aferin, Mübariz İbrahimov. Uğur, Allah hardadır? Hər yerdə. Allah hər yerdədir. Ağlı balam, qələbə günü haçandır? 10 noyabr. Bəs səfər günü? 8 noyabr. Aferin, sən nə çəkirsən bura? Spider-Man. Hə. Nə gözəl çəkdin. Aferin sənə. Uğur, mənə yüzü göstər görüm. Aferin. Uğur, hayda. Yazıram, yüz. Yaxşı, yaz. Sonra anaya göstərərsən 91-i. Yaxşı mı? Baxın. Nə gözəl yazdın axı sən. Aferin sənə. Sonra? 61. Sonra? 71. Sonra? 81. Sonra? 91. Deməli 91 hansı oldu? 100. Sonra 100. Deməli 91. Budur. Düzdür mü? Hə, bu da 100'dür. Aferin sənə.